Qoç bürcü. Uğur qazanmaq üçün səbir və özünü idarə etmək lazımdır. Bir çox şey adi haldan daha çətindir, lakin məqsədə asan yol axtarmasanız, bütün problemləri həll etməyin yolunu tapacaqsınız. Münaqişələrdən və boş mübahisələrdən, mənasız rəqabətdən qaçmaq vacibdir. Həmkarlar və işgüzar tərəfdaşlarla yaxşı münasibətlər saxlamağa çalışın. Əlaqələrdə seçici olun, tanımadığı adamlarla səmimi davranmayın, hələ etibarınızı qazanmayanlarla sirlərinizi bölüşməyin. Günün ikinci yarısında xəstəliklər mümkündür, həddindən artıq yüklənməyə çalışın. Qoç bugün maliyyə ilə bağlı riskli və düşünülməmiş təcrübələr aparmamalıdır, əks halda pul itirmək riski böyükdür. Əgər sizin əlinizdə vicdansızlıqla əldə edilmiş bir şey varsa, bugün həqiqət yüksək səs-küylü qalmaqalla üzə çıxa bilər. Yaxın və əziz insanlarla şiddətli münaqişələr istisna edilmir. Bugün Qoç maliyyə vəziyyətini sabitləşdirmək üçün istənilən vasitə ilə qərar verəcək. Təəssüf ki, hər şey planlaşdırdığınız kimi olmayacaq. Təkcə işdə deyil, şəxsi həyatda da problemlər var, həyat yoldaşı ilə mübahisə maddi zəmində baş verəcək, buna görə ateşə yanacaq əlavə etməmək daha yaxşıdır. Bürclər Qoçun onu ilhamla dolduracaq yaradıcı fəaliyyətlərdə iştirakını proqnozlaşdırır. Buğa bürcü. Gün yaxşı keçəcək. Əzmkarlığınız sayəsində uzun müddətdir can atdığınız şeyə nail ola biləcəksiniz. Biznesdə təşəbbüs göstərməyin, tərəfdaşlara yeni nəsə təklif etməyin vaxtı çatıb. Tanış problemlərin həllinə yaradıcı yanaşma əla nəticələr əldə edəcəkdir. Böyük sövdələşmələr edə, bahalı əşyalar ala bilərsiniz. Maliyyə məsələlərinin həllində intuisiyaya güvənin, yanılmarıq. Həmfikir insanlar, müttəfiqlər və dostlar sizə həvəslə kömək edirlər, onların dəstəyi faydalıdır. Bugün Buğa bürcünə iş yerində bir çox problem gətirə bilər. Peşəkar və ya sosial məsələlərlə bağlı kəskin münaqişələr ola bilər, onlardan adekvat şəkildə çıxmağa çalışmalısan. Bugün planlaşdırılan səfəri təxirə salıb yeni müqavilələr bağlamamaq daha yaxşıdır. Kifayət qədər gərgin keçəcək aktiv, yaradıcı gün, emosiyalar ağıldan üstün olacaq, bu da münaqişələrə və rifahın pisləşməsinə səbəb ola bilər. İşgüzar əlaqələr, sövdələşmələr və mühüm qərarlar qəbul etmək üçün əlverişli gündür. Əkizlər bürcü. Günün ilk yarısı yeni və maraqlı şeylər götürmək üçün əladır. Bu zaman siz mürəkkəb məsələlərin həllində mahirsiniz, istədiyiniz nəticəni tez əldə edirsiniz. Mövcud işgüzar əlaqələri gücləndirmək və yeni müttəfiqlər tapmaq imkanı yaranacaq. Xoş tanışlıqlar etmək şansını qaçırmayın, onlar xüsusilə günortadan sonra olur. Bu zaman başlayan münasibətlərin perspektivləri ən əlverişlidir. Planlaşdırılmamış səfərlər mümkündür, yaxşı nəticələnəcək, çoxlu müsbət emosiyalar verəcəkdir. Bugün əkizlərin son zamanlar yaşadıkları daxili gərginlik nəhayət sona çatır və onun yerini sakit inam və sakitlik tutur. Ulduzlar münaqişələrin, köhnə düşmənlərdən biri ilə gecikmiş hesablaşmanın mümkünlüyü barədə xəbərdarlıq edir. Əkizlər özlərini nəzarət altında saxlamalı və duyğularının sıçramasına imkan verməməlidirlər, əks halda nəticələr ən acınacaqlı ola bilər, olduqca gərgin olacaq aktiv, yaradıcı gün. İşgüzar əlaqələr, sövdələşmələr və mühüm qərarlar qəbul etmək üçün əlverişsiz gündür. Kənardan mənfi təsir ehtimalı çox yüksəkdir. İşdəki səhvlər, tərəfdaşın etibarlılığının yanlış qiymətləndirilməsi, yaxınlarınızla mübahisələr istisna edilmir. İntuisiyanıza etibar edin, kənar məsləhətlərə etibar etməyin, yalnız özünüzə kömək edə bilərsiniz. Xərçəng bürcü. Xüsusilə istədiklərinə tez nail olmağa öyrəşmiş insanlar üçün çətin gündür. İstədiyiniz nəticəni əldə etmək üçün çox çalışmaq lazımdır, nə qədər israrlı olsanız, bir o qədər yaxşıdır. Fiziki əməklə məşğul olanlar, alətlərlə işləyənlər daha diqqətli olmalıdırlar. Kiçik, lakin xoşagəlməz xəsarətlər istisna edilmir. Şübhəli işlərdən çəkinin, macəralara qatılmayın, risk etməməyə çalışın. Bugün əməliyyatlara girsəniz, onların qanuni cəhətdən qüsursuz olduğuna əmin olun. Bugün xərçənglər üçün ünsiyyət, sağlamlıq və peşə fəaliyyətləri ilə bağlı hər şeydə mülayim fikirlərə riayət etmək daha yaxşıdır. Əgər kimsə ilə qarşıdurmaya girmək qərarına gəlsəniz, əvvəlcə bunun həqiqətən zəruri olduğuna əmin olun. Bugün gündəlik həyatda və ailə həyatında böyük dəyişikliklər mümkündür. İşgüzar əlaqələr, sövdələşmələr və mühüm qərarlar qəbul etmək üçün əlverişli gündür. Cazibədarlığınız başqaları ilə ünsiyyətdə kömək edəcək, daxili soyuqqanlılıq isə həmkarların və rəhbərlərin nüfuzunu gücləndirməyə kömək edəcək. Şir bürcü.
Günün ilk yarısında gərgin anlar istisna edilmir. Bəzi birgə hərəkətlər barədə başqaları ilə razılaşmaq sizin üçün çətin olacaq, işdə problemlər yarana bilər. Ola bilər ki, planlarınızı dəyişməli, görüşlərdən imtina etməli olacaqsınız. Pulla diqqətli olmalısınız, çünki həddindən artıq israfçılığa meyillisiniz. Günün ikinci yarısında müsbət tendensiyaların təsiri nəzərə çarpacaq dərəcədə artacaq. Bu zaman çox şey sizə çox asan veriləcək. Bəzi köhnə problemləri həll etmək, fikir ayrılıqlarına və mübahisələrə son qoymaq şansı yaranacaq. Şirlər bugün daha yaxşı olar ki, emosiyalarını cilovlasınlar və müzakirə olunan məsələnin mövzusuna baxmayaraq, rəqib haqqında sərt və diqqətsiz bəyanatlara yol verməsinlər. Bugün hətta havanın müzakirəsi əsl fırtına yarada bilər, onu sakitləşdirmək o qədər də asan olmayacaq. Özünüzü nəzarətdə saxlayın, əks halda özünüzü çoxlu məkirli düşmənlər etmək riski ilə üzləşəcəksiniz. Dəyişikliyə hazır olun, yaxşı pul gəliri vəd edən yeni uzun müddətli planlar olacaq. Bugün planlaşdırılanlar tezliklə gerçəkləşə bilər. Hər hansı bir kollektiv hərəkətdən ehtiyatlı olun. Başqasının fikrinə güvənməyin, bu səhvdir. Öz qərarlarınızı verin. Qız bürcü. Çox maraqlı şeylər vəd edən uğurlu gün. Etdiyiniz hər şeydə yaxşısınız. Əhəmiyyətli irəliləyiş ehtimalı var, ən iddialılar karyera nərdivanına qalxmaq şansı əldə edəcəklər, bunu qaçırmayın. Sizi xoş görüşlər və maraqlı tanışlıqlar gözləyir. Təcrübəsi sizin üçün çox faydalı olacaq, insanlarla ünsiyyət qurmaq imkanı yaranacaq. Gözlənilməz səfərlər mümkündür və qonaqlar uzun müddət qala bilərlər və siz buna çox sevinəcəksiniz. Gün maliyyə məsələlərinin həlli üçün münasibdir, nağd pul daxil olmaları mümkündür. İyulun 10-da qızlar aktiv hərəkətlərdən və kiməsə ünvanlanan düz ifadələrdən maksimum dərəcədə çəkinməlidirlər. Əks halda son dərəcə qalmaqallı və aqressiv bir insan kimi damğalanmaq riski ilə üz-üzə qalacaqsınız və başqaları sizdən yan keçməyə başlayacaq. Sağlamlığınıza diqqət yetirin və həddindən artıq yeməkdən və çox spirtli içkilərdən qaçın. İyulun 10-da qız bürcü səlahiyyətlilər tərəfindən bəyəniləcək maraqlı fikirlərlə dolu olacaq. Bugün həyatınızın müxtəlif sahələrində əla nəticələr əldə edə bilərsiniz. Sevilən biri xoş bir sürpriz təqdim edəcək və heyrətamiz xəbəri sizə xəbər verəcəkdir. Əsas odur ki, qız bürcü hər şeyə çox şiddətli reaksiya vermir. Əks halda sinir sistemi mütləq buna dözməyəcək və uğursuz olacaq. Tərəzi bürcü. Ehtiyatlılıq və ehtiyatlılıq bugün ən etibarlı müttəfiqləriniz olacaq. Birdən çox almağa çalışmayın, səbirli olun. Çox şey vəd edən insanlar uğursuz ola bilər, yalnız öz gücünə güvənməyə çalış. Əvvəlki təcrübə faydalı olacaq. Sadəcə köhnə səhvləri təkrarlamayın və hər şey yaxşı olacaq. Həmişəkindən daha tez-tez müttəfiqlərlə fikir ayrılıqları olur, hətta əvvəllər mükəmməl başa düşdüyünüz insanlarla da mübahisə edə bilərsiniz. Sərt bəyanatlardan və tənqidlərdən çəkinin, sülhü qorumağa çalışın. Bugün tərəzi bürcünün nümayəndələri hər hansı bir uğursuzluqdan, yolda baş verən uğursuz bir maneədən və ya öz kiçik səhvlərindən əsəbləşə bilərlər. Ətrafınızdakı hər kəsin bunda günahkar olduğuna ürəkdən inanmağınıza baxmayaraq, özünüzdən başqa yaxınlarınızı məzəmmət etməkdən çəkinməyə çalışın. Əks halda onların dəstəyini itirmək və böyük qalmaqala girmək riski var. Bürclər tərəzilərə peşəkar sahədə çox aktiv olmağı məsləhət görmür. Əgər hər şey sizin üçün artıq qərarlaşdırılıbsa və planlaşdırılıbsa, o zaman təlaşa düşməyin. Bugün açıq-saçıqlıq tərəzi bürcünə ciddi zərər verə bilər, xüsusən də onlar evlilik ortağına həqiqəti söyləmək qərarına gəlsələr. Alış-veriş üçün ən yaxşı gün deyil, ona görə də pulunuzu boş yerə sərf etməyin, ancaq tətil üçün qənaət edin. Ailə və peşəkar münasibətlərdə çətinliklərlə dolu təhlükəli gündür. Çox güman ki, işdə və ya arzu olunmaz insanlarla ünsiyyətdə problemlər yaranacaq. Səbir və dözüm göstərin. Qarşılıqlı qıcıqdan başqa heç nə gətirməyəcək boş mübahisələrə qarışmayın. Əqrəb bürcü. Sakit qalmaq asan deyil. Xırda şeylərdən tez-tez narahat və əsəbi olursunuz, buna görə də səhvlər edirsiniz, çox vaxt gülünc və bezdirici olursunuz. Səyahət gözləniləndən daha uzun çəkə bilər, gün üçün planlar qurarkən bunu nəzərə alın. Müvəqqəti olacaq maliyyə çətinlikləri istisna edilmir. Öyrənmə problemləri ola bilər. Məlumatı mənimsəmək asan olmayacaq, vacib bir şeyi unutmaq və ya onu qarışdırmaq riski var, qohumlar kömək edir. Onların dəstəyi sayəsində bütün çətinliklərin öhdəsindən gəlirsən, işləri vaxtında sona çatdırır, əla nəticələr əldə edirsən.
Əqrəblər bugün öz insafları ilə güclənəcəklər. Ehtiyatlı olun, çünki bu ilham aldadıcı ola bilər və sizə çoxlu problemlər gətirə bilər. Vəsaitlərinizi yatırmağı planlaşdırırsınızsa, onları bir daha görə bilməyəcəyiniz faktına hazır olun. Bugün əqrəblər bu qənaətə gələcəklər ki, həyat planlarını dəyişmək və prioritetləri yeni tərzdə müəyyən etmək vaxtıdır. Bu günü evin abadlaşdırılmasına həsr edin, iş və karyeranı arxa plana keçirin. Birgə fəaliyyət həyat yoldaşları üçün əlverişlidir. Rahat bir ailə adasında istirahət edə, sakitləşə, bütün çətinlikləri və iş işlərini unuda bilərsiniz. Özünüz olacaqsınız, daim pis adamların hücumlarını gözləmək və onlara cavab vermək lazım olmayacaq. Uşaqlarla münasibətlərdə sizi dərin sevgi gözləyir. Oxatan bürcü. Bərəkətli, uğurlu gün. İnsanlarla asanlıqla ümumi dil tapırsınız, hətta ilk dəfə gördüyünüz insanlarla da anlaşırsınız. Cazibədarlıq tez-tez işdə faydalıdır. Maraqlı tanışlıqlar, işdə romantik hobbilər istisna deyil. Maliyyə məsələləri uğurla həll olunur, nağd pul qəbzləri, qiymətli hədiyyələr və xoş sürprizlər mümkündür. Səfərlər əvvəlcədən planlaşdırılmasa da yaxşı nəticə verir. Günün ikinci yarısı açıq hava fəaliyyəti üçün münasibdir. Ağlabatan fiziki fəaliyyət faydalıdır, sağlamlaşdırıcı və profilaktik prosedurlar istənilən effekti verir. Aktiv yaradıcılıq günü. Boş şeylərlə zəngin olan şiddətli fantaziya sarsıdıcı uğursuzluğa və ya əksinə heyrətamiz uğura səbəb ola bilər. Vəziyyətin inkişafını izləyin və təşəbbüsü buraxmayın. Bugün əvvəllər yalnız xəyal etdiyiniz nəticələrə nail ola bilərsiniz. Sosial tədbirlər çox diqqət tələb edəcək, öz işinizlə məşğul olmaq üçün vaxtınız olmayacaq. Bəziləri üçün bu il evlilik birliyi bağlamaq üçün uyğun bir fürsət olacaq, baxmayaraq ki, təşəbbüs daha çox tərəfdaşdan gələcək. Ölçülmüş həyat tempi sizə çoxdan gözlənilən emosional sakitliyi gətirəcək. Oğlaq bürcü. Günün başlanğıcı, xüsusən də bu vaxt işgüzar və ya mühüm iş görüşləri planlaşdıranlar üçün olduqca stresli ola bilər. Həmkarlar və rəhbərliklə fikir ayrılıqları ola bilər. Başlanmış işi vaxtında başa çatdırmaq həmişə mümkün olmur, lakin gecikmələr kritik deyil. Günün ikinci yarısı daha əlverişli olacaq. Bu zaman ünsiyyət, qeyri-rəsmi şəraitdə görüşlər, ailə əlaqələrinin möhkəmləndirilməsi üçün əlverişlidir. Çətin vəziyyətdə qalan sevilən insana kömək etmək imkanı yaranacaq. Oğlaqlar bugün belə qənaətə gələcəklər ki, artıq fəaliyyət üsullarını dəyişməyin vaxtı çatıb. Bugün siz özünüzü əvvəlkindən daha açıq ifadə etməyə başlaya bilərsiniz və bu, sizə qeyri-adi yüksəliş və özünə inam hissi aşılayacaq. Ola bilər ki, fanatınızın və ya həmfikirinizin köməyi ilə rəqibinizlə bağlı gözlənilməz xəbərləri öyrənə bilərsiniz. Axşam saatlarında artan əsəbilik və əsəbilik baş verə bilər. İyulun 10-da Oğlaq cari işlərlə məşğul olmalı, eləcə də gündəlik problemlərin həllində yaxınlarına kömək etməli olacaq. İşinizdə uğur qazanmaq üçün sizə səbir, diqqət və dinclik lazımdır. Sizə paxıl və mənfi görünən insanlarla ünsiyyəti aradan qaldırın. Oğlaq şəxsi həyatında baş verən hər şeyi adekvat şəkildə qəbul etməlidir. Dolça bürcü. Uğurlu, zəngin və bərəkətli gün. İradə və qətiyyət çətinliklərin öhdəsindən gəlməyə kömək edir, vacib məsələləri tez həll edir. İlk uğurları əldə edərək, bununla da dayanmırsınız, buna görə də günün sonuna qədər gözlədiyinizdən daha çoxunu əldə edəcəksiniz. İntuisiyanıza əməl edin, onlar çox faydalı olacaq. Gün sövdələşmələr etmək, biznesə sərmayə qoymaq üçün münasibdir. Yeni gəlir mənbəyi tapmağınız mümkündür. Sevdiyiniz insanla münasibətlər gərgin ola bilər, lakin siz güzəştə gedə bilərsiniz. Dolça üçün bugün düşmənçilik üçün əsl tramplin olacaq, münaqişələr daim alovlanacaq və bu qalmaqalların çoxu çoxdanki əlaqələri əbədi olaraq kəsə bilər. Bugün emosiyaların çıxış yolu tələb edəcəyinə baxmayaraq, qəzəbinizi və qıcıqlarınızı yaxınlarınızın üzərinə tökməməyə çalışın, əks halda bütün səhvləriniz sizə də xatırlada bilər. Bürclər Dolça bürcünə yolda, xüsusən də avtomobilinizi idarə edəcəksinizsə, daha diqqətli olmağı tövsiyə edir. Əməliyyatlar yaxşı keçəcək, qorxmayın və panik etməyin. Tətiliniz üçün lazımi miqdarda pul yığmaq üçün oturub büdcənizi planlaşdırmalısınız. Axşama doğru Dolça bürcünün qarşısında yeni və perspektivli üfüqlər açılacaq. Bəlkə də romantik və canlı bir tanışlıq. Balıqlar bürcü. Gün hadisələrli və yorucu olacaq, lakin çoxlu yaxşı şeylər gətirəcək.
Yeni imkanlar açılır, kariyera nərdivanını yüksəltmək, peşəkar mövqeləri gücləndirmək şansı olacaq. Bəzən belə bir şey gözləmədiyiniz insanlar tərəfindən dəstəklənirsiniz. Həm işdə, həm də şəxsi münasibətlərdə təşəbbüs göstərə bilərsiniz, fikirləriniz qiymətləndiriləcək. Siz həmişəkindən daha çox başqalarının fikirləri ilə maraqlanırsınız, çoxlarını kömək edirsiniz. Bəzi ailə problemlərini, eləcə də son zamanlar həyatınızı çətinləşdirən məişət məsələlərini həll etmək fürsəti yaranacaq. Gün aldatmaları, illüziyaları və özünü aldatmaları simvollaşdırır. Bu gün yalnız adi işlərlə məşğul olmaq daha yaxşıdır. Xüsusilə ailə münasibətləri ilə bağlı olanları geri dönməz hərəkətlər etməyin. Balıqlar özlərini müdafiə etmək ehtiyacı ilə üzləşə bilər, çünki onların əsas həyat prinsipi ətrafdakı insanlarla səmimilik və dürüstlükdür. Bu gün insanları dəqiq qiymətləndirmək üçün fitri qabiliyyət faydalı olacaq. Bu gündən etibarən Venera kəskin şəkildə aktivləşir və balıqlar qadınlarını amazonlara və cəsarətlilərə çevirir. Çoxları xoşagəlməz ciddi söhbətdən uzaqlaşa bilməyəcək. Vəziyyətə obyektiv yanaşmağa, nəzakət və xeyirxahlıq göstərməyə çalışın. Yaxınlarınızdakı qıcıqlarınızı çıxarmayın, riskli situasiyalarda daha diqqətli olun.